Bugün biz öz şanlı zəfərimizi siyasi və diplomatik müstəvidə daha da möhkəmləndirdik. Ve bugün biz bölgede söz sahibiyiz. Bazıları o cümleden Ermenistan ve onun bazı harici himayedarları bizi qisasçılıqda ittiham edirlər. Tamamıyla yalan bir tezisti. Ben demişim ve müharibə dövründe demişim ki biz qisasımızı döyüş meydanında düşmandan alacağız. Şəhidlərimizin qanını döyüş meydanında alacağıq. Və belə də oldu. Azərbaycan ordusu mülki əhaliyə qarşı müharibə aparmamışdır. Və bunu hər kəs bilir və görür. Ermənistandan fərqli olaraq onların şəhərlərini İskender və Toçka və Elbrus raketləri ilə dağıtmamış. Yəni, Azərbaycan ordusu yüksək mənəvi xüsusiyyətlərə malikdir. Ve Ali Başkomandanın emirlerini tam icra edir ve icra edecek. Ona göre bizi qisasçılıqda itham edenler koy geçsinler, güzgüye baksınlar. Biz qisas yok, biz adalet talep edirik. Biz talep edirik ki, hak adalet korunsun. Biz talep edirik ki, bizim daxili işlerimize hiç kim müdaxilə eləməsin. Biz tələb edirik ki, bütün ülkeler sözdə yox, əməldə bizim ərazi bütövlüyümüzə hörmətlə yanaşsın və belə olan halda biz də onların ərazi bütövlüyünə hörmətlə yanaşacaq. Əks təqdirdə bizim də addımlarımız adekvat olacaq.